Bilirəm ki, gələndə beni kökdürürlər. Akşam biraz soyuq oldu, yüncülvari yağış yağdı, yani elə o dərəcədə də yağmadı da, belə deyək. Amma hava qaralır qaralmaz, burada 7-8 arası belə bu çaqqalların kəndə girişi vardı da. Şimalı su, şimalı su vardısa. Su şimalısa kalmak olar. Şimdi burada bir yer tayin ediyor özümüze. Bu bize çok çömeği eleyecek hacı. Ha, elbette ki. Çadırın o kadar da güçlü değil şey. O işte soyuğu da çeşitmiyor kardeşim yerde. Ha, halçamızı götürüp. Ha, halçanı götürüp buradan. Yerimizi tayin eleyelim. Yukarıdan bakmıştık. Yukarıdan baktığımda olup gece de. Bura istirahat merkez olup nedir o kalıp var? Ama yakışıyor burada çay zaten orada. Ya, çay varsa çay da. Su varsa. Hacı, bura. Bu gördüğümüz yer buradır. Haa, yaxşıdır. Bir tane bak böyle manzarasını bir tane şeyle bak. Kent, dağlar, dağlarımız. Haa, öyle. Ama da böyle dedi, küləyin çok tutmayacağı yerdi bura. Haa. Ona göre rahat olacak. İnşallah ki çadırımızı da bırak. Oğlum dedi. Bunlar təmiz yetirir. Palatkamızı ilk önce açıq hacı. Sonra? Bunda ölçüsünə görə birinci dəfə olduğunu ölçüsünü kəsib altına atar. Ya bu palatkalar elədir ki bunlar bununla kurmaksa rahattır, asandır. Yaxşı, tam buranı seçək təxmini. Bunun bir ilk önce... Bir balaca arkaya gidək. Arkaya gidək. Hə, bir balaca. Bir balaca quraq bunu, sonra ölçüsün bilək. Açıq da altına. Bunlarda bakacağım. Bir balaca da sol, şey, arxaba gedəcək, öz arxaba biraz, biraz ged arxaba.
Ala. Sök de ayağı açılsa bu indi özü hissəs çıxardı. Sök. Bu demək olar şimdi özü üçün hazırdır da. Tam açılır. Bir iki təxmini izimizi qoyaq. Sonra kəsək onları salaq altına. Artıq ölçü. Yaxşıdır bura. Əladır. Bu indi üstün salaq bir dənə. Üstün salaq bir də ki, şeyləri bu şeyləri içəri salaq da, içəri salaq. Yox, o ağlı olar. Hər bir yoxdur, bu eynidir hər tərəf. Rezinləri. Qara salıq şeyləri. Rezinlərə, bunun yuxarısında plastikini var. Forsasını elə. Sən daramı tutaq bir dənə, əsas daramlığına baxaq. Gələsən burda? Yox. Gətlə, hacı, şeyləri gətlə, daha bəlkə də. Bunlar hansıydı, kəsdim. Sən baxdın, qısa kəsməm, can. Qıraq. Elə qoyaq da. Nə də öyrənsin, elə deyilir. Səhv atdım, bura. O, qısa bir. Amma belə çox işli olacaq. Ha, belə yaxşı olacaq. Ha, belə. Özür dəyək çox bıraxırsa, qıraqdan gələn soyuğu, yemək olsun. Həm də ki, sinəyin xalçaza tasacaq da, onda qıraqlar tutulsun belə. Bir deyək ki, istiqabət də, yəni isti saxlayır, gəlir inşallah ki, artığımız yenə var, artıq olmasa ortada atmaq olar. Ehtiyac var mı atmağa artığı? Məlikə o qədər ehtiyac yoxdur, amma ehtiyac olsa atmaq olar. Xalçanı gətirmə, acı. Xalçanı gətirək. Qədimə antik xalçamız var. Tula gəlsin. Bu neçə illərin xalçasıdır, bu xalçanın üstündə? Bu xalça satılır, bunu istəyənlər olsa. Bu xalçanın üstündə böyümüşəm mən. Ovadan xalçası da. Biraz sürüşdür deyək, aldırıq qaldıraq ki, aralanmasın burdan. İnşallah ki, belə məhəlləcək. O diyərində gətirəm. Hə, iki dənədir? Hə. Hə, süyü. Bunu bir dənə dibə çək. Hə, alaq. Tələsmə, tələsmə, tələsmə. Qırağa çək, onu qoy. Bu diki yatırsın, hədə. Ay, yaxşıdır. Qubqa adla, bax. Hə, aladır. Əşşi, ağlat, ağladı.
Subhanallah. Allah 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 Boğumuzda iki adı artık, bunun artık büyükler. Evet. Tutun da bırak. Söhbü yaxşı da. Evet. Söhbü hazırlamak, ben de pişirmek senden. Biraz büyüktü toyuq. Bakınca da geçsin de var. Nane batırıyık. Gözde, gözde.
Bülbül de bilib ki biz buraya gelmişik. Gel burada oxuyur, ləzzət eləyir. Pomidorumuzu necə doğrayaq? Çat şey olur ki bu. İlç kampımızda bir dən nəyisə səhv edirik. Onsuz da biz burada hər şeyi təbii edirik. Yine lezzetli hacı. Burası stolumuz. Mehmet ne insan bu ağaçları? Bunu geceye hazırlayacağım ki bakma da şimdi çakkal çıkacak, canavar çıkacak kabaklar. Elinde bir şey olsun da. Meşede yaşıyorsan meşeye gelmişsin. Azalım sen gören kaçacak değil. Kampa gelmişsin. Kırma da kırma, gayet yakışıklı mago var. Hı? Ağla da ağla. 5 tane canavar ödürüz. Bilirim ki, yalanda beni köçülürler. Deməli akşamdır, çiçəkdən belə deyək, xeylək bu izdayıq. Burada kent aşağı, or aşağı da olur, yukarıda, hem aşağı hem yukarı, böyle üzü aşağı gedir. Mahir kardeş el orada görüb bizi deyir, bak buralara böyle adam həmçə gəlməz daha, gedək bir görək, gedib görüb kimdir, nədir, indi gördük bir ışıq gəldi elə, biz də canlıdaydıq, Xəzərin canlısındaydıq. Həm Mahir kardeş, sağ ol ki elə sən də gəldin belə ziyarət elədi. Bir aksakal bəxşənmişdi. Hə, bir aksakal, bayaq, aksakal bizi bir gözəl qarşıladı ki, biz dedik, hələ dedik, bura mənimdir də. Dedik, belə nəsə bir narahatçılıqsa yoxdur, biz yana, belə də, sadəcə belə bir şey. Ki, oturmuşuq istirət. Hayır, bizə dedi, siz belə eləməyin, gedək bizdə yeyin için. Həqiqətən, hə. Sonra deyə gəlin, hə. Bilə bizim sənədər. Boğuludur. Biri var kəndi, bir boğuludur sənədər. Elə bizi, biri var ki, elə biləsən ki, kəndi elə bə. Həqiqətən də düz eləyib, bu belə gəlib soruşmaq var, hə? Lazımdır. O yaxşı bir şey, birin məhləsində bir şey olur, ekib soruşmur, açığı reaksiya vermək lazımdır. Kəndin, belə deyim də, şeyin qorumaq lazımdır da, başa üstün nəsəri. Mahir qardaş da gəldi, dedik elə biz qonağımız olun. Mahir qardaş da, deyəsən, özün bir tanıq, bu kəndin bizə bir tanıq da. Adı nədir, biz bayaqdan... Bu kəndin adı Qaleybuğur kənd. Qaleybuğur kəndi. Tarixi çox qədimi kənd. Kənd çox səxalı şəhər, çox mənzərəli kənd. Maşallah bax, çünki mənzərəli, bilmirəm bura aşağıdır, yuxarıdır. Çox gözəl mənzərəli kənddir, çox həqiqətən maraqlı kənddir. Qaleybuğur kənddir. Qaleybuğur kənddir. Bura çox adamlar gəlir, gedir, bayaq bir yer alır, maraqları bura dağıdır. Siz də gəlmişsiniz bura, Qaleybuğur kənddir. Sən bir şey gələsin. Sizin kəndə keçmək üçün ancaq çaydan da, körpüzad da yoxdur. Yox, körpü də qoyunlar ki, inşallah qoyarlar ya. İnşallah, bu videodan sonra bura bir körpü qoyun. Kəndə bir qeyrimiz oldu. Bura yol zat çəkildi, 3 il bundan qabaq yol çəkilir. Yol düz bura gəlir, çayı bıraxıblar, o tərəf yol var ya, Quruntavoy. Quruntavoy, gördən da kəndi üçün, hə, Quruntavoy. Bəs burdan o göl var, sarı göl. Yaşıl göl. Yaşıl göl, hə. Yaşıl göl, hə, burdan var da, var bir 8 kilo. Var, hə, 8-10 kilometr götürəlir, hə, var, rahat. Orada Quruntavoydu. Orada Quruntavoydu, hə. Ama normal olar da, maşın gedər. Hə, belə gedir, aynə maşınlar gedir, çarladır, altı xır təqib. Məktəb var ya. İnşallah olacaq da, bu körpü salınca olacaq. İnşallah. Sən bu kənd haqqında bir məlumat verəsən. Kənddə 100
120 dənə ev var. Hə, 120 dənə ev var. Yaşayış var 75-də, 80-də belə bir yaşayış var. Yaşayış var. Bütün kətlərimizdə olduğu üçün. Zaman, zaman, zaman belə iş barədə hamı uzaqlaşıb gedib hərə bir işdə. Burada ancaq malqara ilə məşğul. Burada təsərrüfatla məşğul. Əkin və biçim. Bəli, bir də sağlam ömür. Sağlam ömür. Şəhərin o provokasından, o siqnalından. Rahat. Rahat yaşayır. Orta məktəb. Orta bizim məktəbdə 3 dənə məktəb. Ay, işləsə. İnsan işləsə burada. İstədiyi pulu qazanır, istədiyi formada yaşayır. Rahat da yaşayır. Məcbur deyə sən millələr yaşayır da normal yaşayır. Rahat insan verdiyi Allahdana verdiyi normal rahat bir şəkildə. Deyəsən ki, mən rahat yaşadım doya doya. Mən belə deyə mən heç bir yerdə yaşayamıram. Gedirəm Bakıda, gedirəm dost var, əmum var, dayım var, şəhərdə qardaşım ev var. Gedirəm uzaq başı bir gün zada, mən getməliyim ki. O qədər xoşdurum, sevirəm bu kəndimi ki, çox xoşdurum. Mən də kəndimizin tarixçisində deyirəm, məhz kəndimizin tarixləri belə çox uzaqlara sökəlir. Tabi ki, burada 17-ci əsrlərə can burada yaşayışlar olur. Amma əvvəllər, hə, o ilk təsirlərdə bu yaşayış olub. Burada ölüyalar var, ağır ölüyalar var. Hələtdə deyilənə görə Azərbaycanın ən qədimi məsciddə Şamaxırın qalibu kəndindədir. Hə, burada məscid də vardır da. Burada bir məscidimiz var, indi şəklini məsələ göstərəcək. İnşallah. O da qədim məscid, ancaq keçəmizə vurdu, şahid edəmizdə. Qəşəm, çox gözəl, çox gözəl yenidən təmir edəmizdir. Piyada keçəcək, gedəb çata bilər. Piyada elə, rahat. Yavaş, yavaş. Şey, 11 marağı başqa. Xoruz banni, toyuq qışqırı. Sən kəndə, eləz deyirin. Sən kəndə, başqadır. Rahat dur. İndi bax, səhər səhər duracaq su. Bir dənə quşlar ox. Burada bax. Bir dənə quşlar ox. Vay, adam deyirsən ki, bura haram. Gələ ölüm qalım burada. Belə deyə, Allah eləməsin. O qədər rahatdır, o qədər ləzzətlidir ki. Cidlam ki, yedimək istəyəm. Mən deyir, o... Mən bu Qaleybulu kəndin şeydə gördüm, internetdə gördüm. Mənə maraqlı gəldi. Bir də qədimi kənd. Ağsaqqallar böyük danışırdı. Ona görə dedim elə burada gələk. Uzun olan o qamışdıqlarında da Allah gedib yaşayır. Baxırsan Allah, bura yaşayışdı qardaş. Bu ara gəlib çıxıb. Uzun olan da Şabaka gəlincə. Allah qamışdıqı. Bu da bir kəndin adamı. Allah qamışdıqı. Bu çətdə yaşamır deyə var yaşayır. At yalıdır, nə bilim o. Vay qardaş, vay asfaltdan qalq. Qardaş bunu qurmadan götür. Sapoqla gəzir, sələ buna kətdə gəzir. Hə, orası elə də. Biraz bu adam fikirləşir, düşünür, daşır. Burada ümumiyyətlə, rafon tutun lazım. Sən özün kətdə nə iş görür? Kətdə özüm belə... Balıqım var, balıq sən. Balıqın nətə balıq ya? Qazan balıq. Özü yox, balıq. Hə, özüm, sən gəl balədə, özüm üçün yer alır. Konkret mən burada istirahat edin. Yeyirəm, nə bilə, dost tanış gəlir. Sırf özün üçün saxlayın. Hə, özüm üçün saxlayın. Artıra bilirsən özün o tazanı. Necə artırsan? Valla, keçərlər qalmışım. Artırma alıb, bırıb, səliyəmə gəlsin. Gəlsin, bırıb, bırıb. Bayaqdan burada çaqqal. Böyle gürəbəcürə səslər gəlir. Çaqqal, çaqqal o balasında. Burada hansı heyvanlar olur ümumiyyəcək? Biz olduğumuz yerin kənarında təxmin. Burada bax, bu kəndin ətraflarında olur. Çaqqal var, canavar var, başaq var. Başaq da var. Bax, bu cəl canlıda deyil, hə? Yox, burada yox, indi belə deyil. Bizdən bitdi, 10 kilometr, 5 kilometr, 4 kilometr. Hə, buralara yaxın, ümumiyyətlə, insan olan tərəf, insanın iyi gələn, insanın nəfəsi gələn yerə ümumiyyətlə, heç bir heyvan deyirəm, bir şey gələ bilmir. Bax, canlı mədilə, bax, yanmırdı. O haradasa başı xarab olar o heyvanın. Daha başı xarab olar gələcək məsələnin yeri. Sən tanıdığımıza həqiqətən çox şad oldu. Mən də şad oldum. Allah canını sağlasın. Kəndi danışdı. Allah köməyin olsun. Yer kətlərdə də danışdı. Allah köməyin olsun. Çox qonaq fəmək canlı. Allah canı olsa da, vallahi sizə, vallahi qədər kasıb olsa olur. Allah canını sağlasın.
sabahı xeyir məhəmmə. Sabah. Qardaşım, yalanlıyam. Sağ ol dayı, sağ ol. Hansılar yemelim. Hansılar? Biz bunlara, buna ne deyirlər? Quşəhbəyi deydik biz. He. Siz de elə deyirsiniz. Hə, quşəhbəyi. Yemeli da, bunlar yemelidir. Biz de deyirik niyə soyuqdur. O dağların başında qar var. Allah ki. Gözü de olsa bilmirəm, görə bildiniz ya. Dayı sağ olsun, bu neçə, üçüncü, dördüncü adamdır gəlir. Valla, dayı deyir, sizin burada qalmağınız bizə ayıbdır. Deyirəm dayı, niyə? Deyə olmaz da, yəni biz qonaq sevərik. Gedək qalın, bizdə boş otaqda vardı. Səhər tezləndi, saat 8 olar. Yəqin ki, saat, 8, 9-a 5 dəqiqə işləyib. Yağış da başladı konkret. Ancak
Bu yaxşı qoydu, qabağı qaldırdı, yaxşı. Çəkil, qədə yolda olsun. Oyuna çıkmış ya. Yağışla başladı yüceğiz. Nete olubdu. Ya çok kızartmışam. Yıkavuz yanına.
böyle bir şey. Şu, böyle yakışıdır. Şu, bunlar da yoksun. Kampımızı yekunlaşdırdıq, əlimizdən gəldiyə qədər sizlər üçün bir təbii çəkiliş elədik. Yəni hava necə oldu burada, onu deyək. İndi gördünüz də, axşam biraz, biz gələndə yaxşı idi, hava buludlu idi, axşam biraz soyuq oldu, yüngülvari yağış yağdı, yəni elə o dərəcədə də yağmadı da, belə deyək. Amma hava qaralır, qaralmaz, burada 7-8 arası belə bu çaqqalların kəndə girişi vardı da. Belə dəhşət bir şeydi, yəni yan yörəmiz doluydu da, çaqqalına belə deyək. Yani o kadrla alabilmedik o vaxt için istirahat edildik. Yani çekiliş olmurdu. Ama karanlık idi, çok şey demek istemedik. Karanlık idi. Dehşet yandı. Çakkal sistemi olan saat 1'e kadar burada bir özümüz için istirahat edildik. Elimizden geldiği kadar da çekiliş edildik. Kampımızı geçinleştirdik. Sizler de yine bir video öz fikirlerinizi yazın. Şerh bölmesinde bildirin öz fikirlerinizi. İnşallah istedik bu böyle diye, kamp videolarıyla devam edelim. Sizler de yerler təklif edin. İndi çadırımızı sıxdırırıq. Videonu bəyənməyi unutmayın. Allah, bismillah. Gel. Bak. Yani biz gələndə bura necə idisə, hələ biz ondan artıq da təmizləmişik. Biz gələndə var idi. Köhnə Pepsi butulkası zadı sağda solda var idi. Onları təmizlədik. Yani təbiəti qoruyaq və yaxud getdi sizlər də hər hansı bir belə bir yerə, yani buranı kirləndirib bir də yani tərk eləməyək də. Çünki bizdən sonra hər hansısa bir heyvan gələ biləcək bura. Digər insanlar da kimisə narahat eləməyək. Heyvanlar o zaman həmən salafanı yeyib cəyib məsələn də, yəni ölə də bilər. Yəni təbiəti qoruyaq. Sağ olun.